Herkese salam, kanalıma hoş geldiniz. Tanınmış şairə Nazilə Səfərli Bahar Bayramı üçün belə hazırlıq edib. Sözü gedən videonu təqdim edirəm. Buyurun, izləyin kanalını, sonra da bax. Cəmaat evdə bayram təmizliyi eləyir, siz də həyətdə. Maşallah. Bu da mənim evimdə, bə mən nə edeyim? Həyət təmizliyi. Az mənim cıraqlarıma baxan. Görsən. Görsən. Coraqdan çox adam xəyal eləyir. Olmuyor. Doğrudan orada çox idi. Asıl qandalar necə oldu? Orada durdu, pardon. Bilə? Hə. Hırslandı bu kız.